Respublika çempionatımızın özelliği odur ki, burada intellektuallar özleri üçün deyil, təmsil etdikleri bölgeleri üçün qələbə qazanmağa çalışırlar. Azərbaycan Texnik Universitetinə daxil olmuşam. Fakültəm xüsusi texnika ixtisasım silah və silah sistemlərinin istehsal texnologiyası. Bura gəldim, özümü yoxlayayım, bilik əldə edeyim, bilmədi işlərimi öyrənim. Azərbaycan Dövlət Texnik Universitetinin xüsusi texnika texnologiya fakültəsinə daxil olmuşam. Və ixtisasım da kompozisiya materiallarından müdafiə təyinatlı materialların qurulması, layihələndirilməsi və istehsalı. Hal-hazırda Qərb Universitetinin birinci kurs tələbəsinin turizm və təhsil ixtisasına təhsil alın. Əlavə? Yoxdur. Milli Aviasiya Akademiyası ikinci kurs tələbəsiyəm. Proseslərin avtomatlaşdırılması mühəndisliyi ixtisasında oxuyuram. Əsas hobbim müxtəlif ölçə xəritələrini yəni kiçildib, modelləşdirib özüm çəkməkdir. Yəni, əsas hobbim budur. Həmçinin futbolla və digər idman növləri ilə izləməklə daha çox vaxtımı keçirirəm. Hal-hazırda 10-cu sinifdə oxuyuram. Maraqlarım şahmat oynamaq, futbola baxmaq və köylün dilləmək. Murtuza Məmmədovdur deyir. Haradan bilirsiniz bunu? Maraqlanırsınız mədəniyyət sualı ilə. Amma halımız dəyişməzdir. Azərbaycanı tanıyaq və tanıdaq.